Nəqliyyat vasitələrinin nasazlıqlarının siyahısı dəyişə bilər. Yol hərəkəti haqqında qanuna təklif edilən dəyişikliklərdə bu öz əksini tapıb. Qüvvədə olan qanuna görə sürücünün görünüş dairəsini məhdudlaşdıran, şüşənin şəffaflığını korlayan, yol hərəkəti iştirakçılarını zədələmək təhlükəsi yaradan əlavə əşyaların qoyulması və ya şüşələrə hər hansı formada və ölçüdə örtüklər, pərdə və plyonkanın çəkilməsi nəqliyyat vasitələrinin nasazlıqları sırasına daxil edilib. Layihəyə əsasən bu sıraya jalüs çəkilməsi də daxil edilir. Qüvvədə olan qanun əsasən avtomobillərin və avtobusların qabaq şüşəsinin yuxarı hissəsində rəngli, şəffaf plyonka bərkidilə bilərdi. İşığı buraxması dövlət standartlarının tələblərinə uyğun olan sənaye üsulu ilə hazırlanan rəngli şüşələrin tətbiqinə icazə verilirdi. Layihəyə əsasən avtomobillərin və avtobusların qabaq şüşəsinin yuxarı hissəsində rəngli, şəffaf plyonka bərkidilməsinə dair müddəyə ləğv edilir. İşığı buraxması dövlət standartlarının tələblərinə uyğun olan sənaye üsulu ilə hazırlanan rəngli şüşələrin tətbiqinə isə yenə də icazə veriləcək. Qeyd edək ki, qüvvədə olan qanuna görə hər iki tərəfdə arxanı göstərən xarici güzgülər olduqda avtobusun pəncərələrindən pərdə asmağa, eləcə də minik avtomobillərin arxa şüşələrinə örtük çəkməyə və ya sənaye üsulu ilə hazırlanan jalüz asmağa yol verilir. Ancaq qanuna dəyişiklik qəbul edildikdən sonra sürücünün görünüş dairəsini məhdudlaşdırmamaq şərti ilə nəqliyyat vasitələrinin şüşələrinə örtüklərin çəkilməsi qaydasını Nazirlər Kabineti müəyyən edəcək.